Mən məşq qeydlərimi cazibə ilə qeyd etdim və daha bir neçə sıra əlavə etdim. İndi əgər mən sadəcə olaraq velosiped sürmə qeydlərimi göstərmək üçün bu qeydləri çeşidləmək istəsəm, sadəcə olaraq where type = velosiped sürmək əlavə edə bilərdim. Bu qədər sadə. Hava günəşlidir. Ona görə də əsrində tapmaq istədiyim şey təkcə velosiped sürmək deyil. Bütün açıq hava fəaliyyətidir. Bunun üçün mən Yeni öyrəndiyimiz or operatorundan istifadə edərək müxtəlif açıq hava növlərinin hər birini yoxlaya bilərəm. type bərabərdir piyada gəzinti, or type bərabərdir ağac dırmanma, or type bərabərdir avar çəkmə. Təəssüf ki, mənim evimdə hələ dağ, ağac və ya göl yoxdur. Ona görə də bunların hamısı açıq hava fəaliyyətləridir. Yaxşı, bu işlədi. Amma əslində bu sorğunu yerinə yetirməyin daha sadə yolu var və bu in operatorından istifadə etməkdir. In operatorı müəyyən bir dəyərin dəyərlər siyahısında olub olmadığını yoxlayacaq. Qoysa göstərəm. Beləliklə biz bu sorğunu götürəcəyik və mən onu yapışdıracağam və sonra mən bu bərabərlik işarəsini in ilə əvəz edəcəyəm və sonra mötərizə qoyacağam və sonra bu stringlərin hər birini vergüllə ayıracağam. Bunun yerinə bütün uzun or type bərabərdir. Bunlar budur. Gözlədiyimiz kimi eyni nəticələr. Lakin bu sorğunu oxumaq daha asandır və bir qədər də qısadır. Yalnız daxili fəaliyyətləri görmək istəsək, tərk sorğunda asanlıqla edə bilərik. Biz sadəcə not in yazırıq. Bu sadəcə rəxsdir və mən bunu qış üçün saxlayacağam. Gəlin onu yenidən in və açıq hava fəaliyyətlərimizi dəyişdirək. Və mən sizə ininlə edə biləcəyimiz biraz daha maraqlı bir şey göstərəcəyəm. Birincisi həkimin tövsiyə etdiyi fəaliyyətlərdən ibarət başqa bir cədvələ ehtiyacım olacaq. Məni bunun üçün SK-lə yapışdıracağam. Gəlin görək bizdə bu harda var. Budur. Beləliklə biz burada həkimlərin tövsiyə etdiyi fəaliyyətlər cədvəlini yaratmışıq ki, burada sadəcə olaraq bizim tipimizə uyğun olan növ və səbəb var. Hansı ki, həkim niyə bunu tövsiyə edib? Həkimin tövsiyə etdiyi fəaliyyətlərə uyğun gələn bütün məşq qeydlərini görmək istəsəm, nə olacaq? Yaxşı. Əvvəlcə mən görmək istəyirəm ki, həkimlər nə tövsiyə etdikləri fəaliyyətlər hansılardır? Beləliklə, select type from deres favorites. Yaxşı. Velosiped sürmək və gəzmək. Beləliklə Mən sadəcə bu sorğunu götürə, dəyişdirə və sadəcə velosiped sürməyə və gəzintiyə qısalda bilərdim. Bununla belə, əgər DRS favors cədvəlləri dəyişsəydi, məsələn, yeni cərgiyə əlavə olundu və ya sıra silindisə, bu sorğu köhnələcək. İstədiyim odur ki, bu sorğu həmişə bu cədvəldə olanlarla aktual olsun. Mənim edə biləcəyim şey SQL sorğusunun nəticələri ilə birbaşa in operatorundan istifadə etməkdir. Yəni selektorosu ilə və bunu etmək əslində çox sadədir. Mütərzədə olanları əvvəl etdiyimi sorğu ilə əvəz edəcəyəm. Budur. Əla. Beləliklə biz bu daxili sorğuya alt sorğu deyirik. Xarici sorğunun içərisində etdiyimiz sorğudur. İndi isə bu sorğu həmişə həkim cədvəlində olan hər şeyə əsaslanaraq çəkiləcək. Yenilənəcək. Və bu olduqca sadə bir alt sorğudur. Lakin həqiqətən mürəkkəbləşə bilər. Bu indiyə qədər öyrəndiyimiz hər hansı sorğu kimi mürəkkəb ola bilər. Sizə bir misal göstərim. Əgər biz yalnız həkimin ürək-damar xəstəlikləri ilə bağlı tövsiyə etdiyi favoritləri seçmək istəsək, necə olar? Beləliklə biz where reason bərabərdir deyə bilərik. Və sonra bütün bu uzun səbəbi bura yapışdıra bilərik. Və biz gəlsinti görürük. Bəs nədən-sə bura da dövrümüz olmasaydı? İndi biz bu sorğu üçün heç nə görmürük. Çünki o dəyər bir uyğunluq yaratmağa çalışır və bununla da tam uyğunlaşa bilməz. Beləliklə qeyri-dəqiq bir maç etmək istədiyimiz zamanlar olur. Biz bunu olduqca səliqəli operator olan like operatoru ilə edə bilərik. Bunu etmək üçün biz bunu götürəcəyik və mən bərabərlik işarəsini like ilə əvəz edəcəyəm və ondan xilas olacağıq. Çünki bizi maraqlandıran o çox vacib sözdür. Yəni axtardığımız ürək damarıdır. Beləliklə biz ürək damar deyirik və hər iki tərəfə də 1 faiz işarəsi qoyuruq ki, bu da işarə kimi çıxış edir. Beləliklə bu hər yerdə ürək damar sözünü ehtiva edən hər hansı sətirə uyğun olmalıdır. Və oldu, budur. Yaxşı Bu olducu gözəldir. Biz çox şey əhatə etdik. İn alt sorğular like. Ümid edirik ki, onların növbəti videoda sınamaq və ya fasilə verib ağac ağdırmaq və geri qayıtmaq üçün həvəsləndiniz. Hər halda ümid edirəm ki, bununla əylənəcəksiniz.